Mən saçımı ambre balyaj elətdirmək istəyirdim. Prosta saçım qısa olduğuna görə, yanıq olduğuna görə bu nəticəni əldə edə bilmirdik. Hal-hazırda Rəna xanıma afro buruq elətdirdim. Həm kasiçka var burada, həm ambre balyaj, həm də uzunluq. Deməli, bir Salə xanım bizə müraciət elədi ki, yəni saçımı uzatmaq istəyirik. Biz də ona bunu məsləhət gördük. Bunun afro buruqların içində həm balyaj, yəni istənilən formada biz bunu müştərinin istəyinə uyğun yığa bilirik. Və əlavə olaraq xanımın saçları çox yanmışdı, qısa idi. Yəni o saça heç bir şey mümkün deyildi, nəsə edək. Ona görə yəni bu ən əlverişli üsul afro dalğalardır. Dalğaların altında saçlar qalacaq, canlanacaq, qidalanacaq, öz yağına vitaminləşəcək və saç